abunə ol. İmişli rayonunun Bəhrəmtəpə qəsəbəsində yanğın hadisəsi baş verib. Fövqəladə Hallar Nazirliyindən Oxaza verilən məlumata görə, qəsəbədə ümumi sahəsi 80 kvadrat metr olan bir mərtəbəli 5 otaqlı evin 3 otağının yanar konstruksiyaları 60 kvadrat metr sahədə yanıb. Evin qalan hissəsi və bitişik ev yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.